kanala abunə olmağı və bildirişləri açmağı unutma. Hə, heç bir şey. Deməli, nə idi, internet nə idi? Deməli, engine lazımdır düzəltmək. Onun üçün lazımdır bizə metal ignite, rope, circuit board. Circuit board-u nə ilə düzəldirdik? Cooper ignite lazımdır 2 dənə. Bundan 2 dənə vurduq. Bir dənə, mismar yox, bir dənə də bundan. Bu da circuit board oldu. Sonra davam edirik. Engine, tak, var, rope, vozduqdur, metal ignite, 5 dənə. 3, 4, 5. 5 dənə metal ignite, rope ilə plank. Plankı götürürük burdan. Rope-u da götürürük. Ba, burdan. Craft elədik bunu. Tak, steering wheel lazımdır. Steering wheel üçün də bizə lazımdır scrap, 10 dənə. Olay, bro. Metal ignite lazımdır 4 dənə. 1, 2, 3, 4. Brat, qaqan buraları yaxşı işləyib. 2 dənə də bundan lazımdır. Vəssalam. Vəssalam, şüt tamam. Və? Necə deyərlər? Və nəhayət engine-dən steer wheel hazırladıq. Steer wheel-ı ikinci mərtəbəyə qoyuram təbii ki. Başa düşürəm. Hə, onu, bir dəqiqə. Sinəyinə gedədim, motorara qoydum. Amıq bilmirəm, motor... Uy bilə. Motor deyil, zavoddur. Polad qayırma zavodu, deyə bilə. Amıq, görmək istəyirəm. Hazırsam onu görməyə. Hazıram. Oy, bülə! Bura niyə qoydun bunu? Bir təkər 100 rafta apara bilir. Plank lazımdır amıq buna da. Benzin? Yanı da, yandırmaq lazımdır mı nəsə? Fayda, bio... Yo, benzin yox, imini plank, gözdə. Ay, sevim onun. Bəs bio oyunu biz niyə götürmüşük? Amıq, inansam bilmirəm, amma... Qoy görüm. Qoymaq olur. Oji qəşi olmaq, xoşum gəlmədi. Taxta istəyən işlə, nə xoşum gəlmədi. Amıq, yox, bio fuel soxdum. Hansı həfə gedirik? Sürür bu indi. Buna sürmək adı vermək olur. Amma ki, ay belə 100-dən keçmiş onda raftı biz. Ola bilər. Change direction deyir, o nədir? Amma ki, gəl ikincisini də hazırlayayım, o bir tərəfə qoyum. Çünki nəsə mənim gözüm su içmədi, məncə çox eləmişik. Yəni, ola bilər. Əslində düzəksən, 100-dən çox olar. Yuxarını görəsən, sayır yoxsa yox. Zavod də. Alıq, bildiyin şey kimi, sürürsən gəmi, ləzzətlədi. Sürmüsən gəmi? Sürməmişsən, azə tez olcan, sür. Tak, yandır mühərriyi də, həəə. Burası direction tərs fırə. Tərs qoymuşsan, o bir tərəfdir. Hə, qoy sürüm görüm. Kapitan Septem'in gəmiçiliyi. Gəminin ucu... Çünki qoymuşsan gəminin şeyi. Hohohoho, ləzzətli bir şeydi ha. Görürsən deyirəm, ləzzətlidir. Özür gəminin ucu burun avtomatik bu bir tərəf oldu. Amma burası da biofuel onu tam doldurdu, düzdü da bunu. Amma limitlidir da, amma plank oranı çox gec doldurur ha. Yəni mən 9 dənə plank qoydum ora. Və hələ yarısındadır. Amma söndürdü mi? Dup sana, birini qoymuşuq bu istiqamətə, birini o bir istiqamətə. Həsivət, ancaq bu istiqamətə qırasın, çünki yüksə gəmin istiqamətə ağızlar var. Elə yox, amıq. Mən deyirəm ki, gəmini sürmək üçün sırf üçüncü bir mərtəbə düzəldək. Ancaq gəmin sürülməsi orada olsun. Qulaq as, yox, buranı biraz reconstruction eləməliyik biz. Gəminin mərkəzini tapmaq lazımdır, bu mühərrikləri mərkəzdən qoymaq lazımdır. Bax, mərkəzi tapmaq məncə yox, mərkəzi yarada bilər gözümüz. Yox, mən bilsəm nəyə görə deyirəm. Yox, bu engine-lər yoxdur. Bu engine-lər tam ortadan qoyaq deyirəm. Onu da tam ortadan qoymaq üçün, eşsən, gərək ortanı dağıdaq. Bir əz.
Ölənə ortadan qoysan sənə. Bilsəm niyə ortadan qoyuram? Çünki amma bir sən atar sağ sol eləyəndə gəmi sağa sola axmaqsa ola bilər. Tam mərkəzdən qoysa amma mühərriyi. Başa düşdün məntiqimi? Bildim, başa düşdüm. Prostdakı gəminin nə bilən figurası biraz. Amma bir dənə gəminin perimetrini hesabla. Neçə taxta, neçə taxtaya. İndi o istiqamətdə oldu da, yəni. Ay, bilə, bu nə tez acır, ə? Bu nə tər dal boya boyuncu da, ə? Aha, et demə, yət ola, ə. Qoymur ki, şükürək. Bəsdir də, az yedə, ə, az tıxa. Yət tablet. Amma gəmini raft tərəfə sür, mən tullandım raft gətirməyə. Allah kula bilət. Qaranlıqdan zəhləm gedir, ə biləcə, bu oyunda nəsə qaranlıq tez-tez başlayır. Yataq. Ay, bilə, yenə, ay, daşı neynirəm, bax, n***. Daşı saxla, saxla daşı, ox cəldirəm, daş qalmayıdır. Şeydə, hansı həfə çevirirəm gəlmi, hala gedmək? Mən öncə ölüləm, suyun altında. Mən dedim, rafta tərəf sür ki, şeydi. Abilə, hara gedirsin, sən canım. Amma raft hardadır, hardasan sən? Raft yoxdur, çünki mən rafta götürdüm üçün. Sudasan sən? Və akula bir dişdə, canın dörddə birini aparır üçün. Deyirəm də, oyun çətinləşir. Arxaya qaydırım mən. Sən hara gedirsin, abilə, hara gedirsin sən, bax. Amma bilmirəm. Sən ümumiyyətlə harada düşdün, ittirdim səni. Ponu döndərdim gəmin istirəməkdə. Bir dənə də dişdə söylüləm. Nəysə, fisiyo çıxatdım. Amma keşnə, uzunluğunu bir də enini hesabla, kvadrat elək raft tam. 8, 9, 10, 11, 12, 13, 14 bunun uzunluğudur. Eyni də ki, bir səndə göt başdı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 14. Bu, bax, şeydir. 13-ün 14-ə. Tak, başa çıxmadım. 13-ün o tərəfədir, bu tərəfə. Eyni 13-dür. Amma eyni hardan bilim hansıdır? Amma gəminin qabaq hissəsi 13-dür, arxası 14. Yox, ə? Çatmadı yenə. Motorlar olan istiqamət, motorların qoyulduğu tərəf, uzunluq 14-dür, motorların arasındakı məsafə Amma gəl bura, gəl bura. Motorlar arasındakı məsafə 13. Motorlar arasındakı məsafə 13-dürsə, bir burada 15 olur cəmi. Nədir abi? Aysa, 10 deyil. Bilirsən, olur 14-14-də. Ay, Allah, oxu. Ay, bilə. Zanan getdi. Amak. Amak ox görürəm qolumun altında. Amak gəl götür bunu. Tərpən məçi götürürüm. Amak bör bilmirəm hə. Nəsəb bilmirəm. Amak mən çaşbaş qalmışam, bunu necə idarə eləyim? Yenə soxdu, oxu. Ay, götürsənə mə oxu. Bir dənə mə oxu. Gedir. Nə qədər? Çüt-çüt, bilmirəm, nə biləm. Çox geçsin bilə. O, evlə, köpüş nə vaxt qıran dağıtdı? Burad, gəminin artıq mərkəzi tam başqa yer oldu.
What? Və salam, belə reconstruction oldu burada. Amma bulaq dayandılar, deyəsən qurtardı şey. Dəqiq. Aa, sən şey dəyişirsən istiqaməti. Ha. Onda bunlar çətinlik çəkir. Sən demə, söhbət belədir ki, nə vaxt ki dümbərəm düz getməlisən, onda qoşmalısan bunları. Dönə-dönə şeyləyəndə bunlar manəsində yaradır. Yanda. Əslində çox məntiqlidir, prosto nə bilim. Biz məntiqsiz davrandıq. Ha, biz məntiqsiz davrandıq. Amma Akula məli baş qırıb buraları. Amma yox, mən də düzətmədim oranı. Yadıma düşdü. Bir yeri qırmışdı, oranı düzəltdim. Bizdə yəni şey var da, diyetimizdə fərqlilik var da. Yəni, burada hansı hərf idi? P hərfi idi, nə hərfi idi? T hərfi idi. T hərfi. Nə deyirsən? Şey, Balboa adasına gedirik indi biz. Balboa, nə gözəl. Yekən deyorlar, hani? Ada, böyük ada. Ümid edirəm, orada başqa heyvanlar taparıq. Krisadan başqa. Krisalar bezdirir məni. Amma, bana bir dənə, sağdakı enginə bax, bir dənə. Sağdakı enginə gör, nətər ətrafını tikmişəm, bax. Çalış, sən də elə tikəsən. Çalışar adam. Soldakını tikəsən, ha. Ha, bildim, bildim. Okey. Çox tez çatırıq, ha, ağa. Bu engine-lər möhtəşəm şeydir. Prosta, bla, engine-i işə salmaq üçün da lavazimat lazımdır. Yəni, azı fikirək, hər tərəfə 20 dənə taxta lazımdır. Oy, sənin... Şey, babaş, akula gücləşmir, biz dağıdılan yerləri təmir eləmirik prosta. Ya, gücləşibdir. Daha mən şəxsən təmir eləmirəm dağıdılan yerləri. Niyə yalan deyim? Mən ölmürəm. Mən ölmürəm. Gözləyəm. Qavaqda nəsə uy bilə. Nə oldu? Bir dənə babaş gəl çıx bura. Görmürəm. Görmürəm. Adan yekəliyinə gəl bax. Görmürəm. Bal bal. Ay s***dan təkən çıxan bunu. Amma bu adanı görmüsən qabağında. Gözlər, hanı? Şəlaliyə zada bax, amma uy da, şəlaliyə deyəmiş, körpüymüş. Oy, balina, gördüm. Ağac. Bir dənə ağacı görürəm mələk, başqa işləyəm. Amma nə bilim, katapultadır, nədir, körpüdür, nədir orada? Yaqın dağ arası, körpü falan. Alar yoxu, bir dənə ağacı görürəm, məsələn. Amma keçid dayandır, enginləri. Amma bu nə boydadır? Saxla enginləri. Mən sadə dedim nə boydadır. Niyə saxlayırıq ki? Bunu da qoy bura. Amma şey də... Aaa! Ha, ada, oy bilə, adan yekəliyinə bax. Şey eləyərik. Davam eləyərik. Yürəyə partladı. Nə dala. Keçdin, amma keçmişdim. Amma keçmişdim. Ha. Dört dəfən mən keçirdim, dört dəfən sən. Gözə qoy keçirim. Şo. Ay! Amma qadan yekəliyinə bax, yə. Əb, bu ada deyilib. Amma materik deyə, amma bu. Amma dayanırdın şeyim, həriyi. Yo, bəlkə benzinlik tarif gözlə görürüm. Ha, birinin benzinini qutardı. Get a biofuel onun içinə tök. Ya da mən tökərəm. Ha, dayandırdım ondan sonra. Bunda nədir? Bunda da az qalıb. Plankın varsa at onun içinə. Atdım, biraz artdı. Plankın, ay bilə, bir dənə deyil.
Tak, qocam istiqamət haradır, küləyin istiqaməti? Əks deyə ona görə geri düşürük. Şengey bəlkə. Nə? Nə deyirlər ona? Ankara qoyub gedəliyək. Əlimizə alaq şeyi, lapatqaları. Lapatqaları. Ağ, o çox getmir. Engine ondan yaxşıdır bir dəqiqə. Engine, onda doldurdu engineləri. Doldurdum da bir nota yana. Ha, bu da gedir, bunda da gedir. Ahoy. Mənə də başarı achievement verdi ki, hə. Yəni də təxminən beynimdə bir hansı mahnı gedir. Rammstein. Amma nə Rammstein, nə dəxlisi var? Hansı? Piratların mahnısı, korsanların. Ay sağ ol. Amma böyük ehtimal gəmi buradan keçməyəcək, ona görə burada saxlaya. Atan koru. Atan koru. Atıram. Ankor atıl. Yemək yiyim dedim, yemək yiyim. Ay Allah. Save elədik, yemək. Yemək lazımdır, yemək. Mən akulaları yemişəm, yığmışam özümdən. Yam yam yam. Amma Azərbaycan mahnısı səndə oxuyur. Ərəbcə deyəm, mahnı Azərbaycan. Keçdim onura, gəl. Getdik. Spirin zadına hazırdır. Burada məncə nəsə olacaq. Amma gözə görüm. Gözə gözə o yox. O yox, o yox, o yox. Qayıt, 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 qayıt. Yaxşı yadıma düşdü. Ay tutan düzəldirsən? Nə? Heyvan tutan düzəldirsən? Heyvan tutan lazımdır bizə. Ana, net launcher lazımdır bizə. Amma heyvan tutduq, hara qoyasan? Yəqin onda nəsə xüsusi bir şey açılacaq da. No ammo. Nətər no ammo? Amma bunun ammosu da var. Ammo nədir ki? Gülləsi. Bəlkə bu şey var ya, torbu ya, taxtaya. Bəlkə o tordan uzatmayasın. Amma ki, yoxu collection netdir. Bəlkə o net də normaldir, nə bilim. Var, ox atanım var. Əlbəttə ki. Lələklər hamısını istifadə elədin. Lələklə düzəlmirdi heç. Lələklə o birisi düzəlir deyəsən. Yo, lələk var lazım deyil. Çubuq plasması deyəsən. Qabaqda nəsə görürəm amıq. Nəyə yapışır o gördüyün şey? Təyin eləyəmirəm. Heç nəyə. Sən demə heç nə deymiş. Amıq, mən nəsə çubuqlu, mumuqlu bir şeylər görürəm. Elə bilə ay, sal, mən də onu gördüm. Watch out for beers. Aylara diqqət, diqqətli ol, hörmətli ol. Aa, nə gözəl, nə qəşək. Amma gözdə ya, bu. Oh, wild berries. Wild berries, hə, qəşək. Setka. Ağaçlar niyə qırılmır? Qırma olmadı, tez Ayda bu boyda ağac var, ya, təsəlsən qıranmısan heç nə. Sən götürürsən valberləri. Haa, yox amma göz özünə yığılır, təbii ki mən götürürəm. Nə bilim, ola bilər. Amma bu boyda ağac yer var, bir dənəsin qıramsan, bu nədir? Haqqı qoruqdu, nədir bura, nədir? Gəl, amma yuxarıda meşə səsi gəlir. Nə səsi? Ha, meşə. Ha, gözlədə amıq. Gəl bu ağacı. Amıq gözdə, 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 gözdə. Amıq yuxarıda bu nədir, hə? Oh, katapult. Hadi, məncə yuxarı gedək, sonra gələrik. Ha. O ağaca bax, bəlkə deyirəm ağaclar qırılmır yoxsa. Yox, yox, ağaclar qalan qırılmır. Kollara bax, kollarda meyvə var. Onda yəqin ancaq şeylər qırılır da, pəlma. Amma kara getdin, gözlə. Ayrılmayaq, amma ayı gəlib şey eləyər. Oh, çıxadı. Taxta tapdım, taxta tapdım, gəl bura, gəl bura, gəl bura. Amma mən də tapdım, qoy görüm nədir bu. Relay Station 1, Ranger Station, Relay Station 4, 6, uy da. Hansına gedək, hamıq? Məncə deyirəm aşağıdakına gedək birincə, görüm. Ay, ayı, ayı, ayı! Qorxdum, et sən öl. Amıq, akuladan betərdi. Oxlasanam, amıq! Öldürdü məni. Ay, deyəm bir yerdə. Öldürdüm. Eşk olsun. Sən öl, öldürdüm. Dəri çıxdı içindən. Amma nəyin bahasına canım hamısı getdi.
Ətək oyunda onda mən yapmadım. Oxların gözdə hamısını boşaltdım ya oxun. Amma qutan oxun. Tanı... Hə, bu da bir hələ yenə var. Amma bəlkə mənim üstümdə zadda bir götməz zadda bəlkə təntib atmışam. Aa, səni də batırdım. Yaxşı ki, friendly fire keçirmişəm ya, amma ölmüşdüm yoxsa. Ayıya kömək edirdim. Mən hər ehtimalı qarşı save elədim, ətək burada. Əsəf, üçdənsini tapanmadım. Amma qoxmuyam o qaydan. Sən ölmən də, belə riska çıxdı, sən öl gözləmirdim. Yəni bilirdim ayı olacaq burada, amma belə tez gözləmirdim da bunu. Mən bildim, birinci biz ayı. Amma akula qədərdir o da, yəni canı akula qədərdir. Yox, mən dedim birinci yaxın biz ayını görəcəyik, o da elə oldu ki, ay bizi birinci görəcəyik. Ərdə sən dirdim də. Elə buradayım, qorxma, heç ara getmirəm. Görmürəm səni. Hə, buradayım, heç nə yox imiş burada, gəl. Amma... Adını necə yazma? Rıfıq deyir da. Bülə. O nə idi? Gəlmə haradadır, onu itirdim. Ə, taparıq gəmi, səncə gəmi ən pasleydini dərddir bu dəqiqə. Rifox yoxdur oralarda. Gözdə görməyik, missiyalarda nə var? Wildberries 2 dənə götürmüşük. Balboa Island, yaxşı gedək. Aray. Qaydaqda yuxarı, aşağı tərəfdə yoxdur heç nə, hə? Yoxsa nəsə tapdın? Mən qalxa bilərəm ya, Hara qalxın? Gəl, yolunuz buna. Gəl, düz gəl. Oo, bal, bal. Bal götürdüm. Bal götürdüm. Özü bankada səliqəli. Haradasan, nə sən? Bala götür, burada şey var ya, silməz olan yer. Ora doğru gəl. Nə olan yer? İki tane ağac var ya. Burada hər yerdə ağacdır, burada sən nə səxdir? Hə, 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 düz gəl. Gözləyə burada balları yığım. Sən nə sən? Nə balları? Amma bu taxtan qıraqları balla doldu. Doldu deyəndə 2 dənə bal götürmüşəm. Məncə ayı ilə nəsə eləyənəsidir o bal. Yo, buralarda heç nə yox imiş. Gəl. Orası nətər çıxdın? Gəbirə burda qıraqdan. Burası maraqlı sod ki, bilə, buranın azmaq var meşədə. Amma ətə az zıng-zıng səsi gəlir. Zıng-zıng nədir? Bura gəldik, çıxdıq, gəl bura. Qurana and olsun, o VSB-nin şeyi var ya, səsi zıng-zıngı. Bu tərəfə bax, qayıt taxtalara. Hə, gördüm sən, gəl. Amma, gəl, ya bu tərəfə gedək, gəl. Amma ayı çıxsan ağaracaq. Qoxlayacaq. Qaça. O gəldi. Gəldi yanında. Aqa. Amma kələ vuranmamışam hələ. O təsirləmədi. Təsir elədi, qanı çıxdı. Amma bu nə epik döyüş səhnəsidir. Amma oxum belə məndə. Amma itirdim. Öldü. Hə. Amma mən nə olur nə olmaz birindəsin. Ay, nisdən qoymuşam ona. Amma bu dəfə məni vuranmadı. Ala, bir dənə əstə məndə oxun. Bir dənə nədir amma orada nə bilim. Tana bax burada yerə bax. Ay, sal indi yaxşı oldu. Bax indi vuranmadı. Deməli onu elə oynayırdı. Amma bir dənə nədir? Sumkamda bir dənə idi. Amma 10 dənə ox boşaltmışam mən. Və? Qaytarmadın ayının üstündən? Ayını sən götürəndə hamısı yoxa çıxdı. Ciddisən? Hıh. Mənə bildim sən gəldi oxlar. Ay, yox, bir səhədim şey eləyərdim. Bəlkə gəmiyə qaydaq, mənim nizəm də qırılır, yüca azdır. Bülə, ay, moxum qalıb, özüm bildir, yəni. Nə qədər moxum qalıb? İki sıx nizəm var. Gedən də adıya. Ey, gəmiyə qaydaq. Bir konuda gəzək bəlkə. Gəyidək gəmiyə gəzək, şeyləyib, hazır deyildik biz bu döyüşlərə. Amma yox, ey, qaydanda aylar təzdən yenə gələcək. Krista söhbətində, gəlsin, bizə dəri lazımdır kakaraz, gəl, öldürərik, gəl.
Haradasınız? Gedirik, bu dəqiqə ayı çıxacaq, ehtiyatlı ol. Sən də qıraqdan bax yəni. Ox, ox, ox. Və heç nə, mən yerimdə fırlanıram, onu nizəliyirəm, sən də oxuluyursan. Prosta mən aq... Ayısa, çalış çox tərpənməsin, də o iki qəşəndir. Hə, plus da ki, hə, gərək, oradan gəlmişdi keçən dəfə. Hə, prosta ki, onu öldürəndən sonra mən onu götürməyəcəm, oxlarını gəl götür, sonra onu yığım. Okey, okey. Gəl bu tərəfə gedək, bəlkə keçidi var burada. Ta, hanı, hanı, hanı. Balaca keçid var burada belə. Hə, laf yox, mən taxtaya doğru gedirəm. Yoxsa getmişik ora. Ha, mən də eşitdim o cır-cır səsini. Görsən deyirəm də, nəsə cın-cın. Kimsə biz eləyir, ayları eləyir, kim nədir? Ayı, ayı, ayı. Biz görməyib elə. Döyək, döyək, təbii ki döyək. Oy, oy bilə, gidi. Ay, bu nə tər eləyir, bu keçən dəfə yəmirdi məni. Ay, keçən dəfə yəmirdi. Əldən tərpətmədə onu. Amma yəmirdi keçən dəfə məni, indi yiyir. Ay, tutulanıb, qalmadı da. Hə, gəl yığ oxları. Gəl yığ, burada da var iki dənə. İki. Ayının üstündə də bir də var. Yox, gözdə. İki, ikisini götürdüm, hanı obrları? Dənə ikisi burada. Gözdə, indi bir. İki. Neçədən oldu? Dörd. İki sanı. Gör, ara uçdu. Birini burada attım, hoppandı, getdi. Nəsə, da aynı şey eləsən. Aynı şey elədim eləməyinə. Amma it balası bile bu dəfə canımı yaman şey elədi. Tak, Ranger Station'a davam eləyirdik ki, bu tərəfə qalxırdıq ki. Lə, dörd dənə ax. Nədir, a, nə? Henry, stop, keep out, əla, biz... Bizdən əla, burada kimsə olubdur, təbii ki. Qardasan? Henry'nin stafının yanında heç nə yoxdur. Boş şeydir, gəl, yoxlamışam oranı. Qardasan? Bura bax, yuxarı. Səndə arada frizlər olur, gəl. Ay, özə strir ya adamın üstünə. Mən deyirəm, buna nişan alıram, atam vaxtı görürəm bunu. O, mən nəsə əvvəl kruq vururdum, mən yəmirdin. Ay, bilə, buna bax. Oo, qəşə. Kimsə Zephorus, amma ki Zephorusdur, təsərrüfsən bura. Üstümüzə vəhşilər gəlir da. Ay, bilə, buna bax, zəhər. Toksik. Direksə. Toksik, girdin öldün, mən deyirəm sağa. Hoppan hoppan keçməliyik. Yox, gəl bura, yuxarı çıx görüm. Canım getmədi axı, girdim sən canım getmədi. Məncə sonra gedəcək, brad. Buna... Əmin, sən getmədi. İndi biraz getdi, amma çox deyil. Mən qırardayam mən. Üstüylə tam... Ay, bilə, canım azdı mənim. Öldüm mən. Məzlənmə. Ciddiyəm. Öldün? Hə, gəl mən götür. Ay, bilə, ankoru qoş. Ay, bilə, gəminin altına düşdüm, içinə pox. Üz. Özüm də susuz halımda düşmüşəm, bilə, nəysə. Ankor qoşdun? Da bunlar, hə. Qoşdum indi mən, hə. Eşdir sən a... Eşdirəm, elə mahnılarına a***dən, gəl. Qardasan. Harada olacaq, mən şeydəyəm, buna... Şeydə... Ayət götürüm, gözlə, ayət su. Mən sənə ki, 11 dənəsin bir... Amma ki, nətər bat də, nətər heypsiləndim ə. 11 dənəsini itirsən, bəzərsən. Amma ki, 11 dənə deyəndə, amma ki, indiyənə kimi çox rahat da olurdu. Mən ta bilmədim ki, baqa düşəcəm biləyət. Baqa görə də pox olacaq bütün resurslarım. Ağzına. Bəlkə yataq sonra çıxa, amma ki. Olar, qəşək olar hətta. Nə gözləmə qaydım gəmiyə.
Gəl. Qarmaq lazımdı mənə hələ, bilə. Nizə lazımdı, nizəm vəbşə gedib. Taxta lazımdı, brat. 8 dənə. Amıq, 800 dənə mı? Mango can doldurur, sən canı, bir yadına sal. Yox, ayım, yəni 8 dənə, sən harada... Aa, şey... Forest içində o şey tapdığımız o konteynerdən. İndi bunun içində bir poxt da yoxdur. Haradasan? Konteyner, şeydə sahil yoxdur. Zibil sahil. Sən haradasın? Burda, bax, sahildən çıxmışam yuxarı. Çərqədən çəri keçmişəm də, gəl. Biz sahilə gəzərdik, baxardık. Sahildə heç nə yoxdur, baxdım. Daşlardır bilə, daşlarını inirəm. Gözə, işarədə görmə yazıb. Zibilləmə, şeyləmə, standart cavabı. Yox, this point, gözdə. No littering, no littering, no... Nə kameras with flash, king or drinking, visuals. Ay, s***, mən də... Deyirəm də, ciddi heç nə yoxdur, nə şey deyirsən. I love you when you call me. Sən mənim leşmi daşıyanda... Ay da. Aa, sən demə, deyir ki, cütləşmə sezonuymuş aylarda, ona görə agresivdilər. Ana, hə, meçin. Aa, s***larım. Hə, bizi s***lərəm. Hara getsən, bax, sən hara getsən. Bizlə, yox, bizlə cütləşəcəklər onlar. Nə biləm, valla, nə deyim. Mən görəndə gördüm də necə qarşı tutdum. Ora getməyə mənası yoxdur, mən cavab var. Bir də mənzi sahil xəttini. Amma sahil xətti mənasızdır gəzmək. Prosta adaya giriş iki tərəfdən idi. Biri orada qaya arası idi, bir də budur. Qaya arası. Qaya arası. Nəsə, başqa assosiasiyalar yaranır, məndə qaya arası deyəndə. Niyə gülürsən, niyə gülürsən? Özdə qaya arası deyildi, biraz daha mədən edirəm. İki dağ arası idi. Sən də düzəltdin bilet. Gedək görəyinə tapırıq amıq. Adan hələ 10% proqresini yaşamamışıq heç səndə. Mənə elə gəl, burada ayı olacaq. Gəl, tez gəl. Amıq. Həy. Niyə dayandın? Şey yazı. Gəl, amma sonra yazarsın. Su, ay bilə, suyu doldurmaq şansı deyirəm də bilək gəl bizim. Bu nə qala ədim almışam. Qarpız daşı. Amma bu mahnı bir sən hardan düşüb ağzıma bayaqda. Hə, səhər tezdən sənin atdığın bir video var idi. Ona sən piyano çalır, obama oxuyur, şey oxuyur. Tamam. Hə, amma mən səhər tezdən atmamışam, amma mənim sən nə vaxt atmışam? Yox, səhər tezdən baxırdım, bilirəm, bulduramışam, qalıbdı. Ara gedirik, ara gedirik. İnansan, heç bir ideyəm yoxdur ara gedib mələk. Gəl, şey, həmin o zəhəri yerini tapaq, prosto necə tapacaq, amma bilmirəm. Yuxarıda idi o dağın başında. Haradasan? İtirdim səni. Hə, gördüm, gördüm səni. Amma orada taxtalar var, taxtalarla baxıb getməliyik. Əli, taxtaya soxumu, ən yuxarı çıxdıq, ən yuxarıda nə görürsən, ona doğrudur. Əbətən Ranger Station var, Relay Station var, sən ara qalxdın, mən itirdim səni, sən qaçırsan qabağı, itirirəm səni. Gəzə, ayıda gördüm, ayıdan uzaq gəzirəm hələ ki, şey var burada, nəsə ayıda, bir şey. Ayıda, haradasan? Hə, deməli, burad, mənə görmürsən, deməli... Görürəm. Ay, sağ, gəbra, gəbra. Ayı var, eləm oralarda. Hə, ayı da var, aşağıda ayı var, aşağıya bax, burada nəsə. Bir şey var onu, silam. Gözdə sudan zaddan içim. Bu nədir belə? Demə ki, kravatdır bu. Bu nədir, ala belə? Ay, yox, balaca belə yağışdan qorunmaq üçün nədirsə bir şeydir. Nədir yazdıblar bunlar? Robin Mays. Onu mən götürdüm. Soğusan götürdüm. Ay, gəldi arxanca. Arxanda. Soğuk. Dişdə də ağırlaşdı. Oxla, brad. Ay, bilə, ox, ox, getdi. Öldü, öldü, öldü. Of, of, bura, o, ayı başı. Dedi, bahar edəm.
Dedim eləmə də burad. Ay başlığım da çox qəşəngliyim. Amma ayda arolar getdi eləm. Fikrimlə çıxdı. Götür yerin ayağın altında biri qalıb. Nəs. Fikrimlə çıxdı sən o, sorry. Ev ya biz götürdüm bir məcisi. İndi başlaş 4 dənəsini alıb. Sən də vurmusan da yəqin ki. Ha. Gör nələr yəyib bura. Gəl taxtalarla bir yerdə range stationları bir-bir şey eləyək, gəzək. Da mağara var. Zə. Mağara gəlir bakalım. Mənə elə gəlir ayı olacaq orada. Özü də yekə ayı olacaq, mama ayı. Lapatka götürmüşəm yes. Gə qabaqda get də səncə nəsə olsa bilim. Apatqala. Məndə var da, var məndə, gəl. Bilirdim burada çirk olacaq. Götürdüm. Göbələ götürdüm amma boş gələnə. Yaxşı elədin, gəl. Görən yemək olur onu. Hə, olur, yoxlamışam. Püf, nəsə oldu. Hə, fişo, yoxdur, qutardı. Elə buymuş mağara. Elə buldum, halicinə şeydir, Rami. Hə, bəs də, bəs. Ha, heç nə, heç bir şey, gəl. Ayı, ayı, ayı. Gəl, yığ arıları. Gör nə qəşək eləyirsən, gör nə qəşək onu fırlatdın o yüz bu yüz, nə... Nə gözlədən amma. Hala, arı. Hala, arxında. Atdın. Dayanası. Bir tane bir de burada. Bir de ha götün. Götürmedim. Götüremedin? Yo, yok ondan sonra gördüm. Ay bilmiyorum. Ayağın altında da biri. Ha. Ay başka şeydi ki köpek balığını başka kim elabildim biraz xətlər kəsəcək oradan buradan. Azaldacaq. Azalt. Var. Eşdirsən məni. Eşdirəm, eşdirəm. Neyəsən internet zəiflətindən olsa. Ay nə tər qaça qaça gəldiniz. Ay bilə acımdan indi yenə qırıldım. Yiyə göbələkdən bilə yi. Yamanı doldur. Vitamindir də amak. Dəhşət də doldurur. Hə, indi gözlə görək. Bağa range stationlar növbə ilə şey eləyək. Bax bu relay station 2, relay station 2, 4, 6, range station. Gəl range stationdan başlayaq bu tərəfə. Hansı tərəfə? Gəl bura, gəl bu tərəfə. Ay da nə babat görünür. Dən bir yerdə dur. Bir yerdə dur. Açıb babat görünür. Ayı tərqiyyəti falan. Sən öl, gedə ayılar bulə. Çaş bunu taxanda ayı sonra ayı bizə vurmazdı amma nəsə. Ayı bizə vurmazdı. Məncə onu taxandan sonra ayı bizə başqa cür vurmalıdır. Daha da çox vurmaq istəyəcək ya valla. Gözlə gözlə o tərəfə yox, bu tərəfə. Hansı tərəfə? Haradasan? Yenə taxta görürüm orada. Amma itirdim səni. Şeylərin üstündən gedirəm, bax. Fuck you. Ay, arxa tərəfdə, ay, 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 arxa tərəfə, ay, ay, uyy. Gözlə, bura mənə tanış gəlir. İki dağ arasıdır. Səfalı yerlər. Mən bu dəqiqə narsam mazgə gir o zınzırov. Amma məndə o zınzırov səs çox həmişə gəlmir, yəni. Aa, deməli, adanın o bir tərəfinə başqa cür getməliyik. Ya da ki, ardansa nəsə qoşmalıyıq. Körpü var, körpü. Körpünü aşağı salmalıyıq. Başsa, mən çox tez şəkildə qorx getsən. Burad, əta, o zvanok səs dəli edir məni, get-gedə çağırır məni özünə doğru. Özü səhv bir şey deyim, ayılar yolla gedirlər, şeydə gəzmirlər, ağaclıqda gəzmirlər, əgər səhv görmüyüblərsə. Mən bir şey deyim, mənə ayı öldürmək lazımdır, mən bilmirəm. Dəri bilə. Ağla, ayı bilə. Gedə öldürək. Öldürək. Gə. Hə. Gözə. Mümkünsə görməyibsə birinci oxu, mən atım ondan sonra bada döyüşək. A, burada deməli şey var, bayaq ki bu Henry gördü ta. Sənin üstünə qaçır. Mən niyə görmürəm onu? Hanım bilə dayı.
Deyirəm ki, döyüşürəm də amı. Dedim də yanında. Gəl, yığ arovları. Hətta qoy mən götürüm hər ehtimala qarşı arovları. Ay, biraz çaşdın. Gözlə, bir dənə də arov var burada, yoxsa götürdün? Var, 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 gözlə, gözlə, bir dənə də var. Çö. Hala. At görüm, cəmi 4 dənə arovum var idi. Və ala, hər atdıqca bir ala, ala, ala. Qəşək. Bak, qəşək. Bu oldu. Of, bu Henry'nin o məkanı da səhv eləmirəmsə, gəl buraya. O keçən dəfəki toksik yer burdan idi, bax. Henry'nin staffı budursa, aptana. Henry staff. Gedəyin də orda. Hava qaralır, belə yenə yaxşı. Hədə boya. Canın nə qədərdir? Polnudur poln olmağın, amma yeməyim azdır. Məndə də hər şey yazdı, amma nağarıq, gəl gedək, bəlkə o tapdıq nəsə. Tapmağına taparcıq, məncə elə ora... Ada çox böyük deyə bilə, bal bu. Tapdıq tapdana buradır. Döş, çox, yamaq. Gəl bura ada ilə, mən keçən dəfə dağına gedirdim. Yolun yarısını dağına getmişdim, gəl. Amma yenə də var, orada tikanlar var, görəsən. Tikanlar olmağına var, düzdür. Amma elə bildim tikanların üstündən tullanıb biləcəm, yəni. Amma can gedirmiş, xeyri yoxdur. Keçdim, keçməyin, amma can gedirmiş yenə də. Çox durma taxtaların üstündə. Sən ya, çünki taxtalar batırlar. Hə? Hə. Bli, hə. Sən həmcə dayanırdın? Biraz dayanırdım, hə. İstiqamət götürürdüm. Göydə istiqamət. Və bir şey deyim, qaranlıqdır, heç nə görmürəm. Mən bir şey deyim, şeyin içində bir neçə dəfə girdim, toksikin içində. O canım 100 polnudur. Gözlə, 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 qoyub getmə mənə, gözlə. Qaranlığa düşdü, dedin, ax, keçdim. Keçdim də keçməyinə, hə. Amma gəl. Burada iki dənəsi var, bir budur, bir dənə də ev var. Gəl birinci yuxarı çıxaq, yuxarı. Gəl, yaxşı, gözlə, birlikdə. Ta yanındayım. Düşdüm aşağı. Ha, haradasan? Çıxan buram, gözlə görəm. Anamam təkəni. Hə, bu tərəfdə, hə, bax, mənim adıma bax, sən cəmin. Mən... Sən adın görsən bir, ətağa. Atar yəni, hə. Gözlə bir dənə parlaqlığı artıra bilirəm. Soxuş gəlim oyuna. Ay, bülə, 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 ay, bülə. Qalxdın yuxarıda, nəsə var? Tərəcə, sən giri aydın evi çıxıda. Sən gözləyirəm, ay, ay, bülə, mən də düşdüm. Ayda! Gedirik, içəridə dişi ay vardı, deyir, erkəklərdən gizlənirəm burada falan. Sizi gözləyirəm bu ləzzat, ha? Gözlə, qalxmamıq. Sənin gözlərinə düşdüm özüm. Okey. Mən burası keçmişəm, amma içəri girmirəm. Hə, gözlə qoy, mən də çıxım. Görmürəm, mi bilək, görmürəm, qaranlıqdır, görmürəm. Allah, nə qədər bu toksik var, Allah, kim gətirib bunları bura? Haradasan? Burada. Bəlkə elə belə burdaca gözləyək, qoy hava açılsın, sonra girək. Olar, gözləyək, bax, bu konusu araşdırır. Hə. O zaman olur, görəm bunda, yox. Kimsə bildiyim, bizim forası düzəltdiyimizdən daha qəşəyə düzəldi bir. Dur, burda girmə çəri. Balkonu falan. Buna bax bir dənə sən, qarşı tərəfdə də elə bir vışqa var. Station 2-dir bura. Station 2-dir? Hə. Ayda, deməli 6 dənə belə vışqa var, girmə çəri. Amma ətrafında fırlanıram. Ətrafında fırlanıram, amma içəri girmə. Ola bilər nəsə ipucu verdi bizə bu. Sən niyə girmək istəmirsən ki? Hava açılsın, evin içini görə bilək. Yaxşı.